Zəfər kurslarında daha bir yenilik. Belə ki, Zəfər kursları ali məktəblərə hazırlaşan 8, 9, 10, 11-ci sinif şagirdləri üçün Zəfər təhsil platformasını yaratdı. Təhsil platforması əsasən hansı xidmətlərdən ibarətdir? 1. Universitetlərə hazırlıq proqramı əsasında peşəkar müəllimlər tərəfindən hər mövzunun video izahı. 2. Hər mövzunun video dərsinindən sonra həmin mövzuya aid izahlı suallar. 3. Həmin mövzunu tam şəkildə mənimsəmək üçün sınaq testləri. 4. Müəllimlər tərəfindən həmin mövzuya aid yaranan sualların və edə bilmədiyiniz testlərin canlı şəkildə cavablandırılması. Bu platforma Zəfər kurslarının abituriyentləri üçün tam ödənişsizdir. Azərbaycanın bütün bölgələrindən platformadan istifadə etmək mümkündür. Zəfər təhsil platforması ilə ali məktəblərə qəbul daha asan olacaq. Hoş gəlmisiniz həkimimiz elincə qoşulubsa Xəzərin tamaşaçıları və bir çox tamaşaçılar bəli deyirlər Aytağan xanım siz 20 dəqiqə bir paltarda bir də bir saçla sonra bir balaca çax gedir sonra başqa bir paltar və indi canlı yayımdayıq dostlar Xəzər TV-dən nəyə görə çünki bizim qonağımız olan bir çox tədris mərkəzlərinin rəhbərləri, onların nümayəndələri bəzən yəni açığını deyək ki dostlar çox həddən artıq gərgin iş qrafikinə malikdilər. Onlar həyə vaxtı bir çoxumuz istiraət eləyirik amma bu günlərdə onların işləri daha çoxdur ki, bəzən biz təkrarən hər hansı bir dialoq veririk. Onsuz da belə də edir. İş eynidir, suallar adətən eyni olur və əlbəttə ki, ona görə də bəzən yəni düşünmürəm ki, o hind filmlərində kimi tez dəyişdirib paltarını gəldi, xeyr dostlar, amma biz bu sürətdə. Maliki heç bir problem yoxdur. Əzizlərimiz çox sağ olun bu yay mövsümündə də Xəzər TV-də hər halda bili saatında da də, baxdınız bu müddət ərzində də. Son günlərimizdir. Fuad müəllim sizi xoş gördü burada. Zəfər quşları dostlar. Neftçilər Filialının müdürü Fuad Məhərmov studiyamızda qonağıdır. Əhvalınız necədir Ayfuad müəllim? Sabahın 15-idir. Bəs də günüm danay, nayla nayla nay. nay, nay, nay. <laughs> başdır. <laughs> Bəli, sabahdan inşallah, eee, tədrisilimiz başlayır. Burdan bütün tələbə adını qazanan şagirdləri, abiturientləri təbrik edirəm. Onlara ə, gözəl bir tələbəlik illəri ə, arzulayıram. Ə, qazana bilməyən şagirdlərimizə də demək istəyirəm ki, yenə də həvəsdən düşməyin. Eee, inşallah həyat burada, yəni bitmir. Yeni-yeni uğurlar qazanmaq üçün yeni-yeni qapılar açılacaq. Ə, Fürsətlər gələcək önünüzə və o fürsətlərdən istifadə eləyin və həmçinin yenidən də hazırlaşıb yenidən də universitetə qazana bilərsiniz. Bir də tələbə adına qazanan bütün şagirdləri təbrik edirəm. Amma Fod müəllim, elə bizim yeniyetmələrimiz var ki və onlara dəstək verən valideynlər var ki, bu ailələrdə düşünülür ki, balaca sən Ə kifayət qədər o balı istədiyin ixtisasa yığmamısansansa, gedib hansısa tək adın olsun ki, flankəsən adamı ə, uşağı instituta Bəl. girdi olmasın deyə, bir il daha da hazırlaş. Və mən bildiyimə görə, belə bir uşaqlar üçün, belə bir yeniyətmələrimiz üçün sizdə Zəfər kurslarında şəraitdə yaradılıb və bir illik xüsusi təkmilləşdirmiş və gücləndirmiş kurs da təşkil Bəl. olunub. Ə sözünüzə güvət olaraqdan, bizdə hal-hazırda bütün siniflər üzrə hazırlıqlarımız mövcuddur və həmçinin ə belə deyək bu illəri və əvvəcillərdə tələbatının qazana bilməyən məzunlarımız üçün də xüsusi bir kampaniyamız var ki, məzunlar üçün xüsusi endirimlərimiz var və e, buradan endirimdən danışmışdan e, bu günün e, belə deyim ki, yay tətilinin son günü olmağına görə e, bu gün üçün biz xüsusi endirim qoymuşuq. Gəfər kurslarında bütün xidmətlər üzrə bu günlər 42% endirimimiz var. Dostlar, 42%, e, 42 bəli, endirim var ki, yəni bu hə, proqramın dərhal sonu. Bəli, gedirmiş, yəni e, e, bu bizim ilerizinde elediğimiz M maksimum endirimdir ki, bu da tədris ilinin başlanmağı ilə əlaqədar olaraqdan ə, artıq səbətdən tədris ilə başlayır və bu gün tətilin son günüdür. Ona görə də biz xüsusi endirim eləmişik ki, bu gün zəfər kurslarında bütün xidmətləri üzrə ibtidai sinif məktəbə qədər təkmilləşdirilmə, abituriyent, bəli, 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 42% endirim kampaniyamız var. Bu günlər yaxınlaşıb qeydiyyatdan keçib müqavilə bağlayarlarsa, tədris ilinin sonuna qədər bu endirimdən yararlanmış olacaqlar. Amma ümidlə dərslər başlanmaz. Kurslar. Dərslərimiz artıq var, ə, dedik ki, sentyabrın 15-də məktəblərdə başdır elə 15 15-dən bir uşaq gedər kurslara. Yəni belə olan insanlar da var. Ümumilikdə bax bu qeydiyyat barəsində, dərslər barəsində bir ümumi məlumat verin xahiş edirəm. Dərslərim sentyabrın 1-dən başlayıbdı. Belə deyək Amma hal-hazırda da mütəmadi olaraqdan hər həftə yeni qruplarımız açılır. Bu nə ilə əlaqədardır? Sizin sözünüzə görə də ki, rayonda olubdu, gec gəlibdi və artıq bizdə ə, qruplarda biz uşaqları ə, müəyyən say limiti ilə yerləşdiririk. Yəni kim gəldi, qrupda 30 durmuruq. 10-12 nəfərdən artıq bir uşaq qrupa qoymuruq. Aa. Və o qrupda olduğu zaman yeni bir qrup açırıq. Məsələn deyək ki, Neftçilər filialında 2-ci gün yeni bir qrupumuz açıldı 11-ci siniflər üçün 3-cü qrup. Mm -hmm. Yəni artıq o əvvəlki qruplarımız doldu və yeni qrup açırıq. Deyək ki, indi bu həftənə sonra gələn həftə yeni qruplarımız açılacaq. Yəni yeni qeydiyyatdan keçən şagirdlərə yeni qruplar açılır və dərslər 0-dan yenidən başlanılır. Yəni hər bir şagird üçün e, nə zaman dərsə başlayacaqsa, o ona uyğun da tədris proqramı müəyyənləşdirilir Hı -hı. ki, onun da sürəti ona görə uyğunlaşdırılır. Hələ də zəfər kurslarında bütün xidmətlər üzrə dediyim kimi 42% endirimimiz var. Abiturient hazırlığımız 8, 9, 10, 11-ci sinif və əvvəllər də kəsilmiş məzunlarımız üçün dəstərlərimiz artıq başlayıbdı və yenə deyirəm ki, yeni qruplarımızda artıq kursumuzda dır. Fod müəllim, bu tədris proqramı ümumiyyətlə metodika Hı. hansı ümumiyyətlə sxem üzrə aparılır. Bəli. Demək biz zəfər kursları olaraqdan yalnız və yalnız Dövlət İmtahan Mərkəzinin müəyyənləşdirdiyi, təsdiq elədiyi tədris proqramı əsasında dərslərimizi Hı -hı. aparırıq və onu da vurğulayım ki, müəllim heyətimizdə məhz Dövlət imtahan mərkəzinin marker, ekspert qiymətləndirmə üzrə ekspert marker müəllimləri. Bu nə deməkdir? Qəbul imtahanı artıq bilir ki, açıq tipli situasiyalı sualları var ki, hər bir tələbədən suallar. Qəbul imtahanında o sualları yoxlayan ə müəllim heyəti Zəfər kursunda çalışan müəllim heyətinin 70%-ni təyin edir, Hı. təşkil edir. Yəni bizim müəllimlərimiz də xüsusi dövlət imtahan mərkəzinin, ə, belə deyim də, sertifikatlı müəllimləridir. Biri var ki, kimsə sözlə deyir, biri də var ki, dövlət imtahan mərkəzi o müəllimlərə, o marker müəllimlərə rəsmi sertifikat verir və bizim müəllimlərimiz rəsmi sertifikatlı dövlət imtahan mərkəzinin əməkdaş müəllimləridir. Ə, və biz dedim kimi, o proqram əsasında dərs keçirik, o proqrama uyğun dərs keçirik və aylıq sınaq imtahanlarımızı o proqrama uyğunlaşdıraraq hər ay pulsuz sınaq imtahanı təşkil edirik və burdan vurğulamaq istəyirəm ki e, növbəti bazar günü e, ayın 24-ünə düşürsəfələmirəmsə 8 9 10 11-in siniflər üçün kursumuzda ödənişsiz pulsuz sınaq imtahanı var. Bu, bu sınaq imtahanı kursda dakika, oxumayanlar lazım. üçün. Yəni kənarda kursa gəlməyən şagirdlər üçün pulsuz bir sınağım təşkil edir. Deməli, ayın neçəsidir? Aynı, növbəti bazar günü. Növbəti bazar günüdür. 8, 9, 10 və 11-ci siniflər üçün Zəfər kursunda pulsuz buraxılış sınağım təvar. Heç bir ödəniş ödəmir. Gəlir, imtahanda iştirak eləyir, öz səviyyəsini öz ölçür. Yəni belə deyim, ilin əvvəlində valideyn də bilir ki, övladı ə, ilin başında başlayanda hansı səviyyədən başlayır və birsonrakı imtahanlarda, birsonrakı aylardakı səviyyələrini ölçəndə şagirdinin övladının irəliləyib-irəlemədiyini ortaya çıxadır. Aha. Və biz ümumiyyətlə kurs olaraq, e. bəli, hər ay öz kursu bizə oxuyanlarımıza da hər ay pulsuz sınaq imtahanı təşkil edirik və hər ay pulsuz sınaq imtahanının nəticəsinə əsasən biz analiz edirik ki, hər hansı bir şagird deyək ki, beş fənnin üçündən yaxşıdır ama ikisindən zəyifdir. O zəyif olan fənlərdən onları əlavə pulsuz dərslər keçirik. Aha. Təzədəndən bir daha eyni mövzuları təkrar-təkrar keçirik ki, şagird artıq mən o mövzunu qavramadım, başa düşmədim, ə, anlamadım deyə heç bir problem olmasın. Və hər ay da valideyn zəlası olur, valideynlər dəvət edilir kursa. Şagird haqqında 1 aylıq valideynə məlumat verilir və həmçinin validənin nəse bir iradəsi varsa bizə çatdırır biz onu ortadan qaldırırıq. Və hər həftə, hər 10 gündə bir WhatsApp üzərindən valideynlərə övlad haqqında məlumat göndərir ki Hı -hı. Övladınız bir həftə ərzində kursda nələr eləyibdi? Neçə testdə ləyiibdi? Neçəsi bir həftə, necəsi düzdür? Dərsə necə hazırlaşır? Kitabını, dəftərini gətirirmi? Məsuliyyətsizdimi? Məsuliyyəti varmı? Yəni valideyn tam şəffaf şəkildə övlad haqqında hər həftə, hər 10 gündə bir məlumatlandırılır. Qız müəllim, elə valideynlər var ki, bax düzdür, Zəfər kursları artıq səf etmirəmsə 15 ildir. Bəlim. Bəli, Azərbaycan da fəaliyyət göstərir və kifayət qədər mötəbər kurslardır. Müəllimlərinə də söz ola bilməz. Bəlim. Bu danılmaz bir faktdır. Amma burada əlbəttə ki, şagirdin və eyni zamanda şagird validin və kurs münasibətindən çox şadlıdır. Düzdür, kurslar çox məsuliyyətli zəfər kursları mən bildiyimə görə yanaşır uşağın dinamikasına, onun savadın inkişaf dinamikasına və valideynlərə ötürülən məlumatlar. Amma elə uşaqlar var ki, onlarda nədənsə geriləmə olur bəzən. Elələrdə də var ki, əslində gözəllənməz belə əməli başda irəliyəş olur. Geriləyən uşaqlara başqa hansı şanslar verilir? Necə ayrıd eləyir ki, bax bu problem nədədir və s. Və bu belə dədir, onların yenə oradan dartıb çıxartmaq məsələsi ə, necə həll edilir? Biz e, mütəmadi olaraqdan e, uşaqlarla söhbətlər aparırıq. Məsələn, mən dünənləri bir qrupda 3 e, nəfər şahidimiz vardı ki, qrupda zəifdi. Onlarla girdim psixoloji söhbətlər apardım və e, əminəm onun ki, günün sonunda o şahidlər mənə yaxınlaşdı ki, mənim bizim bəlkə də həyatımızda çox şey bu gün dəyişdi. Biz qərarlarımızın çox şeyini bu gün qərar verdik ki, bəli, artıq biz ə, hər şey fərqli yanaşmışıq, amma bu gündən fərqli yanaşacağıq. Mm -hmm. Yəni, ə, belə deyildi, şagirdin problemini, ə, belə deyim, çözməyə çalışmaq lazımdır ki, bunun dərdi nədir. Elə şagird var ki, oxumaq istəmir. Elə şagird var ki, evdən qorxur. Elə şagird var ki, ətraf mühiti yaxşı deyil. Və bu problemi ortaya çıxartmaq lazımdır. Bunun da bir diaqnostikasını aparırıq psixoloq olaraqdan, analiz edirik ki, bunun səbəbi nədir. Ə, və onlara əlavə dərslər təşkil edirik. Onlara fərqli yanaşırıq. Onlara bir şəxs olduğunu göstəririk, bir fərd olduğunu göstəririk. Onları uşaq deyil, bir insan olaraq yaxınlaşarık və onlara dəyər verdiyimizi göstərəndə, onlar da həqiqətən də o dəyəri geri qaytarır və sizin ona verdiyiniz dəyəri o sizə geri qaytarır. Aynadır. Şagird uşaq bir aynadır. Siz ona nəyi göstərirsizsə, o eyni şeyi sizə əks etdirir. Yaxşını göstərirsə, yaxşını əks etdirir. Pisini göstərirsə, pis əks etdirir. Ona görə şagirdlərdə günah axtarmamaq lazımdır. Biz özümüzdə əxtarmalıqdır ki biz onlara nəyi göstəririk, nə hiss ettiririk ki onlar onu bizə qaytarır. Yaxşı olarsa yaxşı, pis olarsa pis. Yəni pis şagird deyib bir şey yoxdur. Sadəcə yanaşma tərzi əhəmiyyətlidir. Ona görə biz kurs olaraqdan hər bir şagirdə öz övladınız kimi. Mən öz övladıma necə yaxınlaşıramsa, necə yanaşıramsa Onun dərdi ilə necə maraqlanıramsa, şahidlərlə də o şəkildə maraqlanırıq və ona görə də şahidlərimizin nəticələri hər zaman ən yaxşısı olur. Övlad demiş ki, Fəzilə məscə təbrik eləyirəm. Siz sevdiniz. Dialoqumuzun əvvəlində ə, siz təbrik elədiniz tələbə qazanan, ə, tələbə adını qazanan abiturientləri, bizim tamaşaçıları, amma sizin də mən təbrik eləyirəm Çox çünki sağlam, sizin təşək. övladınız, qızınız Səfət imirsə Bakı Dövlət Universiteti İnformatika Dövlət sifarişi ilə ödənişsiz əsaslarının universitetə qəbul olduğunu öyrəndi. O da təfərrüslərində mə hazırlığıdır. Papa xüsusi o ilə bəli oturub bax bunu belə öyrənir. Yəni bu efirdir. Efirdən nə qədər dizin çıxar kimi amma həqiqətən deyirəm çənərdən heç bir şey. Sizə bir şey deyim, belki xəbəriniz var ya yoxdur. Hal-hazırda Xəzər TV-nin əməkdaşlarının Əkselətin övladı bizdə hazırlanır. Əgər ha. yaxşı olmasaydı, demək ki, onlar arxasa gəlməzdilər. Aha. Düzdümü? <laughs> <mi? gülüyor> demək, ki, effekti <gülüyor> görürlər <gülüyor> ki, övladlarınıza gətirirlər. Babam sabahdan başlayıra. Bəli, bu Bə, əvvəllər ki, <laughs> inandırın məktəb deyil ki, burdan bura gedəsən. Ha. Universitetlər bəzən yaşadığın yerdən də uzaqdadır. Amma təki xeyirli olsun, Çok uğurlu, sarım, uğurlu olsun. Neçə yaşından ümumiyyətlə valideyn bax ə, uşağı uğurlu olsun, daxil olsun, tələbə adını qazansın. Neçə yaşında, hansı neçənci sinifdən, bu əlbəttə imkan daxilində ümumiyyətlə abituriyent hazırlığına cəlb edilməlidir uşaq. Belə deyək, o şagitdən də çox şəxsi asıldır, şagidin qavramasından çox şərhətlidir. Elə şagitlər var ki, həqiqətən çox zəifdir, qavramaları zəifdir və ona görə biz məktəbdə görərdik ki, şagird, o şagitləri daha erkən gətirsinlər, daha erkən kursa qoysunlar. Və müəyyən fənnlər var ki, mən həmişə valideynlərə deyirəm ki, ən azından 5, 6, 7 və 8-ci sinif övladlarınızı ana dili, riyaziyyat, ingilis dili, bu 3 fənnə hazırlıq qoyun ki, bazaları ə, belə deyim də olsun çünki bu üç fən universitetə gedəndə bütün qruplar üzrə lazımdır və o baza ə, əksikliyini çox yaşayırlar. Çünki bu buraxılış imtahanlarıdır və buraxılış imtahanlarını şagirdlər erkən verdiklərinə görə çatdıra bilmirlər. Ona görə nə qədər tez hazırlaşa bilərlərsə o daha yaxşıdır və həmçinin məktəbə qədər ibtidai siniflərdə də bu öz effektini göstərir. Yəni şagirdlər də e, ibtidai sinifdən şagirdin əgər bazası yaxşı olarsa, yuxarı siniflərdə də o bazanın üzərinə daha yaxşı e, belə deyim də e, o binanı inşa etmək mümkün olur. Pida demiş ki, sizin o inşa edilmiş filiallarınız hardadır? Bir də xatırladı. Demək, bizim filiallarımız Bakıxanovda, Neftçilərdə, Nərmanovda, İnşaatçılarda, Biləcəridə, Xırdalanda və Masazırda yerləşir filiallarımız. Və bir də onlayn mərkəzimiz var ki, respublikanın bütün hər yerindən onlayn hazırlanmaq istəyən şagirdlər üçün onlayn mərkəzimizə müraciət eləyərək də hazırlaşa bilərlər. Elə onlayn hazırlıq barədə istəyərdim, tam ətraflı məlumat verirsiniz, çünki bizə həttən artıq çox suallar verilir. Bəzən biz müzakirə edirik, amma suallar yenə gəlir. Elə insanlar var ki, Yəni bu vaxta hansısa səbəblərdən baxa bilməyiblər, eşidiblər qonşudan və s. Necə müraciət eləsinlər, necə uşaqlar qoşulsunlar? Ümumiyyətlə neçənci sinifdən, saat neçədə, bütün bunlar o qədər suallar var ki, ə. Tam istədiyim detallı bax bu haqqı danışasız. E, Nəzərə çatdırım ki, yəni bizim onlayn hazırlıqlarımızda da çox yüksək nəticələrimiz olub ki, hətta e, 32 yaşında bir xanım onlayn hazırlaşaraqdan 500-dən yuxarı nəticə toplayıb. Yəni e, nəticələrimiz onlaynlarda da çox yüksək nəticəmiz var. E, onlayn hazırlıqlarımız demək e, bütün şagirdlər üzrə, bütün siniflər üzrə hazırlıqlarımız var, qruplar üzrə hazırlıqlarımız var. E, Hal-hazırda onlayn hazırlıqlarımız üçün də xüsusi bir endirim kampaniyamız var. Dərslər həm Zoom vasitəsilə, yəni dərslər belədir. canlı olaraq da aparılır, həm də video dərslər çəkilibdir və o video dərslər bizim, eee, platformamız var. Zəfər kursunun digital platforması var ki, bu video dərslər bəli, çox maraq cəlb edir. Bəli. Bəli, o, o video hey. dərslər çox əhəmilidir. Yəni şagird həm canlı olaraq onlayn dərsə qoşulur və deyək ki, canlı olaraq dərsə qoşulduqdan sonra o mövzunu təkrar-təkrar izləmək istəyirsə, təkrar daxil olur O mövzunun video çəkiliş şəklində olan dərsinə təkrar bir də izləyir və həmçinin hər mövzudan sonra sınaq testləri, kvizlər, həll belə deyim də izahlı suallar hamısı bizim ə, onlayn platformamızda yerləşdirilibdir. Və kursumuza gələn şagidlərimizə bu platformadan istifadə pulsuzdur tamamilə. Pulsuz. Kursumuzda oxuyanlara, kursda olanlar, yəni özləri, əyani gələn şagidlərimizə o onlayn platforma pulsuz olaraq da istifadəsi veriləcək. Fod müəllim Ümumiyyətlə bəzən olur ki ə, uşaqlar məsələn bir çoxları məsəl gəlirlər filallara dərsə. Onlar paralel olaraq deməli onlayn dərslərdən də yararlana bilərlər. Hə, belə deyək ki, misal üçün mi? deyək ki, kursa gəldi, hər Aha. hansı bir mövzunu müəllim keçdi, getdi uşaq evə. O mövzunu unutmuş ola bilər və ya təki 10 gün sonra, 15 gün sonra, 20 gün sonra o mövzunu unutmuş ola bilər, hər hansı bir xırda nüansı unutmuş ola bilər. O platformaya daxil olacaq, o mövzunu təkrar-təkrar izləmək imkanı olacaq. Deyək ki, 2 ay sonra deyək, reza etən bir mövzunu unutdu, bir düsturu unutdu, dərsə unutdu və fikirlə olubdu uşaq, yaxşı qavraya bilməyibdi. Təkrar görəcək o mövzunu, təkrar-təkrar izləyə biləcək. Yəni bu bizim şagirdlərimiz üçün belə deyək də, mən başa düşmədim, mən anlamadım deyə hər hansı bir bahanələri olmasın deyə o mövzular ora yerləşdirilibdi. Fuad müəllim, bax e, zəfər kurslarının bu qədər populyar. Gəlin açığın deyə dedim, dediniz mən həmkarlarım arasında da bəli, bir çoxunun e, övladları sizin kurslarda hazırlanırlar. E, Siz nə edirsiz ki, bax insanlar valideynlər sizə bu qədər övladlarını etibar eləyirlər. Sizdə zəfər quşlarında nəticə əldə edəcəklərinə əmindirlər ə ümumiyyətlə hansı düsturla yoxsa nələrdir? Aytdı endirim endirim kampaniyası bu heç. Aha. Çünki hər dəfə canlı yayımda da məxsus olaraq mən bilərik ki, bir çox valideyn də yararlanır bundan. Amma başqa bax hansı düsturuna? Niyə məzfər kursları və həmişə ə, kimsə zəfər kursunda hazırlaşanda, yəni insan artıq bilir ki, 99 98 99% bu uşaq daxil olacaq, bal yığacaq. E, mən sə xırda bir hekayə anladım. Demək, bir gün e, bir gəmi xarab olur. Aha. O gəmini düzəltmək üçün dünyanın hər yerindən ustalar gəlir amma heç kimsə onu düzəldib təmir eləyə bilmir. Deyirlər ki, filan yerdə bir dənə ustavar o e, gəlib düzəldəcək. Gəlir, baxır, bir dənə çəkiclə vurur motorun bir hissəsinə. Deyir, gedin motoru işə salın. Tak işə saldılar, işləyir. Usta gedir, səhərsi gün ödənişini göndərir şirkətə ki, bu qədər 1 milyon. Hər kəs deyir ki, səf 10000. Yəni belədir, 10000 bir ödəniş göndərir. Şirkət sahib deyir ki, bir çəkici 10000 nə deməkdir? Yəni bu nədir? Bu qədər ola bilər Aha. ki, deyir ki, 1 manat. O çəkici üçündür. 9999 manat təcrübə üçündür. Təcrübə. Yəni o çəkici ora vurmaq əhəmiylidir. Biz də şagirdlərin nəyi, necə eləmək lazım olduğu təcrübəni sahibik deyə. Şagirdlərin bildikdə lazım olduğu anda, lazım ə, gələn qədər o şagirdlərə biliyi veririk. O şagirdlərə yanaşma tərzimiz, o müəllimlərin o şagirdləri can yandırmaqı, ə keyfiyyətli tədrisi və illərin təcrübəsi hamısı birləşir və belə deyək də nöqtə atışı eləyirik ki, nəticələrimizdə ən yaxşı nəticə olur. Yəni 95-96% nəticəmiz olur və dostlar bu ilki nəticələr də göz qabağımızda zəfər qurtlarının kampaniyanı bir daha xatırladaq bu mislər -hə. indi valideynlər düşünürlər ki, uşağın elə məktəb ləvazimatları var, fond pulu mütləq lazımdır bu, <laughs> aydındır. Sonra ay ayın sonunda 2 həftədən sonra işıq pulu, qaz pulu və s. mən necə uzlaşdırım və Bu zamanda Hı -hı. zəfər kurslarından endirim kampaniyası. Bəli, e, bu gün üçün zəfər kurslarında xüsusi 42% endirim kampaniyamız var. Bütün xidətlərimizə. Ancaq bu gündür də. Bu gün üçün bəli, Ancaq yəni bu gün e, artıq səhətdən tədris ilə başlayır e, və Biz belədir. Normalda halhazırda sentyabrın 20-sinə qədər Zəfər Qusna 35% endirim kampaniyamız var. Amma bu günə özəl 42% endirim kampaniyamız var ki, bu gün üçün gəlib qeydiyyatdan keçsələr 42% endirim kampaniyasından yararlana bilərlər. Onlayn hazırlıq üçün bizə təkcə Bakıda baxmırlar, Azərbaycanın müxtəlif ərazilərində bağlar. Onlayn hazırlıq üçün Bütün var. Bütün xidmətlərimizdə endirim kampaniyalarımız var. Bütün xidmətlərimizdən yararlana bilərlər. Məktəbə qədər ibtidai sinif təkmilləşdirmə, abituriyent hazırlığı ə, yaxınlaşıb bu günlər qeydiyyatdan keçib və ə, kursun xidmətlərindən yararlana bilərlər. Ə, və bu gündən etibarən də dediyim kimi qeydiyytdən keçən şagidlərimizə yeni qruplarımızda artıq tədris başlayır ki, onlar üçün ə, belə deyək, 0-dan dərslər ə, ə, açılır və yeni qruplarda tədrisimiz başlayır təzə gələn uşaqlarımız üçün. Fərid müəllim. Bəli. Sonda bir sual var, ləkanik istərdim cavab verəsiz. Bu hər dəfə bu sentyabrın 15-i olanda siz özünüz də o, o həyəcanı keçirirsinizmi? Valid kimi, müəllim olaraq Əlbəttə. Vaxtı də. ilə nə vaxtsa öz anasını, atasını uşağə olaraq məktəbə gedən. Əlbəttə, belə deyək də, o həyəcanı hiss etməyən insan, eee ə ruhu ölmüş insanda mən deyərəm. Yəni ə, əgər bir insanın ruhunda gənclik, cavanlıq qalıbsa, o o uşaqlığı ömrünün sonuna qədər hiss eləyir. Və biz də övladlarımızı hər gün o kursa, ə, o məktəbə, o universitetə apardığımızda o həyecanı və gözümüz dolaraq da hiss eləyirik. Yəni ilk özümüz məktəbə getdiyimiz anımızı xatırlayırıq, məktəbə getdiyimiz illərimizi xatırlayırıq. Və buradan şagirdlərə, tələbələrə demək istəyirəm ki, həyatınızın bəlkə də ən gözəl illəri tələbəçilikləri olacaq. Onun qadrını, qiymətini bilin. Və elə yaşayın ki, onu o illəri elə dəyərləndirin ki ən yaxşı halda bəhrələnə biləsiniz ömrünüzün sonuna qədər. Təşəkkür edirəm Fəhad Məhəmmədov Zəfər Qızları Neftçi Qəfilalının rəhbəri dostlar. Hələlik bu qədər və kişi fasilədən sonra bilisatı davam eləcək. Görüşərik yenidən. Özünüzə yaxşı baxın.